Rusiyanın havada müdafiə qüvvələri Kursk, Voronej, Belqrad, Bryansk və Arlov vilayətləri üzərində Ukraynanın 35 pilotsuz uçuş cihazını məhv ediblər. Kurskda Ukraynanın 4 Toçka U raketi məhv edilir. Vilayətin sərhəd rayonlarından birində Rusların Tornado G reaktiv sistemi Ukraynanın zirehli texnika karvanını vurub. Hücum zamanı 5 zirehli texnika vasitəsinin sıradan çıxdığı, şəxsi heyətdən 20 nəfərin həlak olduğu bildirilir. Kurskda yaşayış evlərindən birinə düşən Ukrayna raketi 13 nəfər yaralayıb. Yaralılardan ikisi ağır vəziyyətdədir. Vilayət ilə sərhəd rayonlardan 76 minə yaxın insan təxliyə edilib. Köçürülənlər Kurskdan 140 km şimalda yerləşən Aryol şəhərinə gətirilib. Onlara sığınacaq şəraitində alışmaları üçün psixoloji dəstək göstərilir.